Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müharibə veteranlarının təqaüdləri artırıldı. Müharibə veteranlarına Azərbaycan Respublikası Prezidentinin təqaüdünün məbləğinin artırılması təklif olunur. Eniz Az Oxu Azastinadan xəbər verir ki, bu Azərbaycanın insan hüquqları üzrə müvəkkilinin 2023-cü il üzrə məruzəsində əksini tapıb. Qeyd olunub ki, müharibə veteranının sosial müdafiəsinin gücləndirilməsi məqsədi ilə müharibə veteranlarına Azərbaycan Respublikası Prezidentinin təqaüdünün məbləğinin artırılması təklif edilir. Xatırladaq ki, hazırda müharibə veteranları 80 manat məbləğində Azərbaycan Respublikası Prezidentinin təqaüdü verilir.